Bir şeyi unutmaq lazım deyil ki, uşaqlar valideynlərinin sözlərindən deyil, onların davranışlarından təqlid edirlər. Əgər bir valideyn ailədə uşağına yalanın pisliyindən danışırsa, deyir, yalan danışmaq olmaz, insan gərək doğrucu olsun, bunu deyirsə, ancaq sözdə bu əməli sözüylə uyğun gəlmirsə, uşaq bunun sözünə baxmayacaq. Baxıb görür ki, valideyni yalanın pisliyindən danışır, ancaq özü telefonda hansı iş yoldaşına zəng eləyib danışanda ona bir yalan danışdı. Bunu uşaqlar artıq o sözə diqqət eləməyəcək, o davranışlardan təqlid. Bu, bir çox araşdırmaların nəticəsidir. Uşaqlar evdə ata-ananın sözlərindən deyil, onun davranışından, onun necə rəftar etməsindən başlayırlar təqlid. İnsan psixologiyasına sözlü təsir edir, ancaq davranış ən güclü insana təsir edən amillərdəndir. Söz başqa bir şey olanda, davranış başqa bir şey, mütləq olaraq övlad davranışa meyilliyi göstərir. Hətta bir müddətdən sonra bu söz və davranış ziddiyyətini ata-anasının üzünə belə vuracaqdır. Məsələn, övlad yalan danışacaq, ana onun üstünə qışqırır ki, niyə mənə yalan danışırsan, yalan pisdir. O qayda deyəcək ki, sən də yalan danışırsan, atam da yalan danışır. Filan yerdə, filan hadisədə siz yalan danışdınız. Mümkündür 2 yaşında uşaq, 3 yaşında uşaq bunu deməsə, ancaq 4 yaşında, 5 yaşında, daha yuxarı yaşlarda bu sözü mütləq olaraq valideynin üzərinə. Bu da uşağın müdafiə mexanizmindən qaynaqlanır. Ona ki, həmlə olunur, o artıq özünü qorumaq üçün mütləq olaraq bir bəraət, öz işlərinə bir üzr yaratmalıdır. Bu üzr də, ən gözəl üzr də odur ki, yəni sizin sözünüz, əməliniz uyğun gəlmir. Bu məsələlərə valideynlər çalışmalıdırlar ki, mütləq olaraq diqqət eləsinlər.